Bir yerdə toplanmış bir qrup insan toplusuna kütlə deyilir. Buna eyni fikirdə olan və ya eyni işi görən insanlara da aid etmək olar. Eyni ilə bizim YouTube kanalımızın da an itibarı ilə mən bunu yazarkən 635 nəfərlik abunəsi var. Yəni bir kütlə insan bu kanalı böyük çoxluqda eyni səbəblə izləyir. Tez-tez fərqli videolar çəkərək yeni işlər görməyə çalışmağım Bağmayaraq 635 nəfərin böyük əksəriyyəti Age of History 2 videolarıma görə kanalıma abunə olmuşdur. Nəticə etibarıyla mən fərqli bir tərzi də videolar çəkdiyimdə əziyyətimin qarşılığını almaqda çətinlik çəkirəm. Çünki YouTube-un alqoritmasına görə də əgər bir kanal eyni tərzdə nə qədər çox video atarsa o qədər çox insanların qarşısına çıxmış olur. Və mən hər dəfəsində fərqli bir iş gördüyümdə, əmin video 5000 nəfərin qarşısına yox, 500 nəfərin qarşısına çıxır. Normaldır, bunu etməməliyəm, amma ki, mən bu kanalı sadəcə pul qazanmaq və fenomen olmaq üçün açmamışam. Ona görə də özümü formalaşdırmaq və yeni bacarıqlar əldə etmək üçün hər dəfəsində fərqli tərzidə videolar çəkirəm. Bunu həm mənim, o anki psixoloqyam, həm də vəziyyətin əlverişli olub-olmaması təsir göstərəcək. Bu gün mən bu kütləyə yeni tərzdə bir video çəkirəm. Yəni siz bir oyun videosu gözləyərkən sizlərə nə isə öyrətmək üçün səy göstərirəm və sizinlə birlikdə mən də nə isə öyrənirəm. Söhbət etmək və öz düşüncələyimi qarşı tərəfə düzgün formada ifadə edə bilmək lazımdır. Mən sə hələ təzə başladığım üçün qüsurlarım ola bilər. Bu tərzdəki ilk videom olduğu üçün məlumatdan çox söhbətə yönəldim, amma gələcəkdə daha çox bilgiləndirici videolar olacaq. Hə, bir də oyun videoları da çəkəcəyəm. Yəni tamamilə bu videolardan ibarət olmayacaq kanal. Bu videoları çəkmək məqsədim sadəcə özümü təkmilləşdirməkdir. Mən də alıb